təəssüflər olsun ki, artıq 3-cü ilə keçibdir. Mənim sənədim Aslan Xidmət qaytarılmış ki, Aslan Xidmət mənə cavab versin. Sənədim göndərilibdir Dövlət Sosial Müdafiə Fondu tərəfindən, Dövlət Tibbi Sosial və Ekspertiz Reabilitasiya Agentliyinə qeyd etdiyim qanunlar haqqını tələb edirəm. Təəssüflər olsun ki, Dövlət Sosial Müdafiə Fondundan zəhv vurub mənə verir. Kanalımıza müraciət edən Laçın sakini Zahir Mirzəyev bildirir ki, Müdafiə Nazirliyinin hərbi hissələrinin birində kəşfiyyat bölüyündə xidmət edib və səhhətində yaranan problemə görə ordu sıralarından təxris edilib. Şikayətçi deyir ki, ona Mərkəzi Hərbi Həkim Komissiyası da bunun üçün də sənəd verib. Əlavə edir ki, o dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq, indiyədək əlilliyini ala bilməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarına Laçın rayon Ərşə və kənd sakini Mirzəyev Zahir Hamzov tərəfindən müraciət. Cənab Prezident, mən 2004-cü ildə N sayılı hərbi hissədə salon bitirmişəm, kəşfiyyatda qulluq eləmişəm və bununla əlaqədar mənə Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən tibbi şərtnamə verilmişdir. Bugün bu müraciəti sizə etməyimin səbəbi isə ondan ibarətdir ki, mən üst dövlət qurumu arasında qalmışam və Dövlət Sosial Müdafiə Fondu tərəfindən icra olunan sənədimi ala bilmirəm. Belə ki, Asan Xidmətin Əmək Pensiyası bölümündə belə bir qanun var. Orada deyilir ki, müddəti hərbi xidmətdə olan hərbi qulluqçuya 50-yə görə pensiya təyin edilməsi ilə bağlı ərizəyə hərbi qulluqçunun hərbi uçurtdan çıxarmış hərbi komissar tərəfindən tibbi şərtnamənin verilmiş və təsdiqlənmiş sürəti və hərbi tibb komissiyasının arayışı. Sənədlərim göndərildi cənab Mahir Abbaszadəyə. Çünki bu onlara qədər ki, Asan Xidmət hər vəsə bu qanunu inkar edildi. Mahir müəllim isə mənim sənədlərimi göndərildi Asan Xidmətə. Və Asan Xidmətdə isə hal-hazırda əlimdə də rəsmi məktublar var. Demək, Fuad Qarayev və Kənan Osmanov adiyyatı üzrə qanunla yazıb göndəriblər Dövlət Sosial Müdafiə Fonduna. Dövlət Sosial Müdafiə Fondu isə ünvanlanıbdır cənab İmar Əməmişova, icraçısı olubdur Pensiya Təminat Departamentinin müdürü İsmail Veybas Firqətoğlu. Və demək, sənədim Azərbaycan Respublikası Nazirlər Komitəsinin 2012-ci il 17 oktyabr 235 nömrəli qərarı ilə 2 nömrəli əlavədə 9.33-9.34-cü maddələrlə icra olunmuşdur. Və Azərbaycan Respublikası Nazirlər Komitəsinin 2022-ci il 28 aprel 175 nömrəli qərarı ilə ya 5 gün ərzində imtina verilməyidi, ya da 10 iş gün ərzində icra olunmayıdı. Təəssüflər olsun ki, artıq 3-cü ilə keçibdir. Mənim sənədim Asan Xidmətə qaytarılmış ki, Asan Xidmət mənə cavab verilsin. Sənədim göndərilibdir Dövlət Sosial Müdafiə Fondu tərəfindən Dövlət Tibbi Sosial və Ekspertiz Reabilitasiya Agentliyinə və mən demək 2022-ci il 11 aprel tarixində Cənab Baş Prokurorun qəbulunda olduqdan sonra təəssüf ki, bu görüşün nəticəsində heç nəsiz qaldı. Demək, xanım Mətanət Məmmədova, demək, Dövlət Tibbi Sosial Ekspert Reabilitasiya Agentliyinin idarə etdiyi sədrmanı yazıb bildirmişdir ki, məsələnin biz aidiyyatı yoxdur, məsələ Dövlət Sosial Müdafiə Fondunun özünə aiddir. Və mən qeyd etdiyim qanunlar haqqını tələb edirəm. Təəssüflər olsun ki, Dövlət Sosial Müdafiə Fondundan zəhv vurub mənə edilir. Nə üçün? Mən qanunla haqqıma düşən tələb edirəm. Bu demək deyil ki, hansısa bir vəzifəli şəxs zəhv vurub mənə edilməyəm. Və mən demək ki, avqust ayının birində olmuşam onlayn qaydada Prezident Administrasiyasının demək məsul şəxsin qəbulunda olmuşam onlayn qaydada konferans şəklində. Və bundan sonra mənə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin, yanlış deyirəmsə, Əmək Pensiyası Siyasət Şöbəsi zəng vurulubdur və mənə bu qanunlar deyilsə bildirdilər ki, sizə ümumi bir cavab verəcək. Və sistemə yazılıb vurulub ki, vətəndaşa qanunverici izah edildi. Və mən üzümü tuturam mənə zəng vurmuş şəxs Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Əmək Siyasət Şöbəsinin kişisinə və Prezident Administrasiyasına qəbulunda olub məsul şəxsə. Mənə hansı qanunverici izah etmisiniz? Hələ ki, qanuna danışan mənəm. Və mən 111-111 qaynaq xəttinə, Prezident Administrasiyasına bildirirəm ki, axı mənim işim həll olmayıb, onlar deyir ki, biz onu axı yönləndirmişik və sizə də qanunu izah edirik. Bu problemin həlli demək deyil axı. Və mən sizdən artıq da xahiş edirəm ki, Cənab Himalay Məmişova və Pensiya Təminat Departament Müdürü İsmail Vəz Firqətoğluna göstəriş verəsiniz ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2022-ci 28 aprel 175 nömrəli qərarı ilə icra etdilər sənədə Asan Xidməti qaytarsınlar ki, Asan Xidmət mənə cavab versin. İmtina olunmayıbdır. Sənəd icra olunub və artıq 3-cü ilə keçib. İcra etdikləri sənədi Asan Xidmətə qaytarsın. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Mirzəyev Zaur Ramizoğlunun əlillik müddəti 22 fevral 2021-ci il tarixində başa çatsa da, hazırda vətəndaşın əlilliyinin qiymətləndirilməsi ilə bağlı heç bir müraciəti yoxdur. Vətəndaşın əlillik alt sistemində qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən
yeni göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq yenidən qiymətləndirilmə aparıla bilər, deyə o bildirib.